Əbu Mihcan Əs-Səqafi. Allah ondan razı olsun. O peyğəmbərimiz sallallahu əleyhi və səlləmin səhabələrindən idi. Ancaq o, həmçinin içki düşkünü idi. O içkiyə o qədər düşkün idi ki, şəraba aid şeirlər də yazardı. Hətta övladlarına vəsiyyətində demişdi ki, mən ölsəm cəsədimi şərabın içərisinə qoyun ki, sümüyümə kimi işləsin. Yəni o içkidən aslı olan şərabı qəsidə, şeir yazmış biri idi. O müsəlman olandan sonra isə bu vərdişini tərk etmək ona çox çətin gəlirdi. Əbu Mihcan həmişə Peyğəmbərimizlə birlikdə döyüşlərə qatılırdı. Ümmətlə bir yerdə olurdu. Amma davamlı olaraq içkili vəziyyətdə tutulduğuna görə qamçılanırdı. Hətta bu vəziyyət xəlifə Əbu Bəkir radiyallahu anhunun vaxtına kimi davam etmişdi. Ömər bin Xattab radiyallahu anhunun xəlifəliyi dövrünə düşən qoca vaxtlarında da içkiyə davam edirdi. Ömər radiyallahu anhunun xilafəti dövründə farsları qarşı edilən məşhur qadisiyyə döyüşü ərəfələrində belə o içkili halda tutulmuşdu. Ordunun komandiri olan Sad bin Əbu Vaqqas radiyallahu anhu onu yenə qamçılatmaq məcburiyyətində qalmışdı. Qadisiyyə döyüşü başladıqda isə Əbu Mihcana cəza vermişdi. Biz Qadisiyyə döyüşündə vuruşarkən sən zənzirlənəcəksən. Sənə farslarla döyüşüb ümmətə xidmət etməyə icazə yoxdur deyilmişdi ona. Əbu Mihcan isə bu cəzanı eşidib ağlamağa başladı. Ağlayaraq Sad bin Əbu Vaqqasa yalvarırdı. Mənə Allaha xidmət etməyi qadağan etmə. Bilirəm, çox pis iş görmüşəm. Mənə başqa bir şans ver. Bilirəm, mən içki içirəm, haram işləyirəm. Amma məni Allaha xidmət etməkdən uzaqlaşdırma. Bugün sizlərdən bəziləri pornografiyaya quruşanıb. Sizlərdən bəziləri digər günahlara quruşanıb. Amma hələ də Allah subhanahu və tealanı sevirsiniz. Hələ də Peyğəmbərimizi sevirsiniz. Problem ondadır ki, sən icazə vermirsən ki, Allahın və Peyğəmbərin sevgisi bu günahları səndən uzaqlaşdırsın. Bu o demək deyil ki, sən Allahı və elçisini sevmirsən. Sən bu vərdişi mütləq tərk etməlisən, kənara atmalısın. Bu, Allahın səndən istədiyi təslimiyyətdir. Odur ki, Allahın səndən istədiyini yerinə yetirməlisən. Sad bin Əbu Vaqqas radiyallahu anhu axırda dedi ki, mən səninlə başa çıxa bilmirəm, səninlə Qadisiyyə döyüşündən sonra görüşəcəm. Sonra o, Əbu Mihcanı evinin yanındakı dirəyə bağladı. Sad radiyallahu anhu döyüş üçün evi tərk etdikdə, onun həyat yoldaşı Səlma radiyallahu anhə Əbu Mihcanın səsli ağlayışını eşitdi. Fikirləşir ki, nəsə baş verib, ora tərəf qaçır və nə olub deyir. Əbu Mihcan isə vəziyyəti ona başa salır. Məni Allaha qulluq etməkdən uzaqlaşdırma, kömək et gedim onlarla döyüşüm. Sad bin Əbu Vaqqasın xanımı isə deyir ki, mən getməyinə necə icazə verim? Mənim ərim ordunun komandiridir, səni də bura o bağlayıb. Necə əmin olum ki, geri gələcəksən? Əbu Mihcan isə cavab verir. Allaha and olsun ki, əgər mənə getməyə icazə versən, üzümü örtüb Qadisiyyə döyüşündə iştirak edib, geri gələcəm. Özümü yenidən bura bağlayıb, heç kimə nə etdiyimi deməyəcəm. Beləcə Səlma radiyallahu anhə Əbu Mihcana inandı, onu ixlaslı gördü, Əbu Mihcanın dediklərində doğruluğu gördü. Beləcə o, Əbu Mihcanı azad etdi. Əbu Mihcan dərhal döyüşə qaçdı, üzünü örtdü və çox cəsurcasına döyüşdü. Sad bin Əbu Vaqqas radiyallahu anhu döyüşü izləyəndə üzü bağlı adamı görüb, bu adam kimdir deyərək heyrətlənmişdi. Döyüşdən sonra Sad bin Əbu Vaqqas əskərləri yığdı və soruşdu. Üzünü örtmüş mücahid hardadır? Hardadır onu tapaq və mükafatlandıraq? Onun üçün dua edək. Ancaq heç kimdən səs çıxmadı. Sad bin Əbu Vaqqas o adamın kim olduğunu bilmədi. Əbu Mihcan evə geri qayıtdı, özünü yenidən bağladı və heç kimə heçini demədi. Sad radiyallahu anhu döyüşdən evə qayıtdıqdan sonra xanımına olanları danışırdı. Qadisiyyə döyüşündə idik. Bir üzü örtülü mücahid var idi. Çox cəsur vuruşurdu. Mücahidlərdən onun kim olduğunu soruşanda heç kim onu tanımadı. Sadın xanımı isə belə dedi. Bilmək istəyirsənmi kim idi o? O sənin məhbusun Əbu Mihcan idi. Sad radiyallahu anhu sanki şok olmuşdu. O necə gələ bilər? Mən onu bağlamışdım axı. Ona getməyə icazə verdim və sonra qayıtdı dedi xanımı. Sad Əbu Mihcanın yanına daxil oldu. Əbu Mihcan çətinliklə nəfəs alırdı. Hər yerində yaralar var idi. Sad bin Əbu Vaqqas ağlamağa başladı. Əbu Mihcanı qucaqladı və onun qulağına dedi ki, vallahi sənin bu hərəkətindən sonra içki içsən də səni qamçılamayacam. Əbu Mihcan radiyallahu anhu isə cavab verdi. Ey Sad, vallahi mən də bir də içki içməyəcəm. Və həqiqətən də içmədi. Bəs niyə? Çünki o anladı ki, ümmət üçün etməli olduğu çox önəmli məsuliyyətlər var.
Bu tipdə daha çox video üçün YouTube-da Bəyinə kanalına abunə olmağı unutmayın.